Salam. Nestor Aroyka kategoda çıxan bir adam var. Dəlidir buna, hər gecə gəlirlər. Bu kişi özünü peyğəmbər zənn eləyir. Gəlir Oqtay adında bir kişi. Ay Oqtay. Ha, bu kişiyə vəhiy gəlir. Deyir, bu ağacın altında oturmuşdum, Cənab-ı Cəbrail mənə nazil oldu. Denən görün, deyir, göydə nə qədər ulduz var. Deyir, başımın tükü qədər ulduz var. Deyir, yerdə nə qədər torpaq var, ayağımın tükü qədər. Deyir, Cəbrail deyir ki, bu kubikləri yığ. Gecəyə orada bir daxma düzəldəcəyik. Deyər, nə olacaqdı ki? Bu da götürüb kubikləri ora tullayıb, dəlidir dana. Sonra da deyir ki, Cəbrail gəldi, götürdü. Oqtaygil atır əlindən tutur, gedir, bunun başı tərəfdən keçir. Bu oyanır, gedir xəstəxanaya. Bu gəlib deyirlər ki, Cəbrail bunu vurub.